Ə e, sual verilir ki, vay o namaz qılanların halına ki, onlar e, namazlarına qarşı səhlənkardırlar. Yəni bu ayədə keçən səhlənkardlar sözü xuşusuz namaz qılanlara mı aiddir, yoxsa vaxtı vaxtında namaz qılma qılmayanlara mı? Və daha yaxın e, olan odur ki, namazı vaxtı vaxtında qılmayanlara aiddir əlləzînhum an salâtihim sāhun an ona görə alimlərdən biri deyir ki e, yəni an salâtihim değildi yəni Allah təala an salâtihim dedi əgər fi salâtihim değilsə idi onda yəni hər bir kəs problem içərisində olardı yəni çünki namazda fikri yayılmayan bir insan yoxdur Sadəcə az çox məsələsi var.